Qarabağın status məsələsinin gündəliyə gətirilməsi, təhdidi, belə deyək, çağırışı var. Və Ermənistanla danışıqlar məhz bu gündəlik əsasında aparılacaqsa, ATƏT-in tövbəsi əhəmiyyətli ola bilər. İlk növbədə qeyd edilir ki, 44 günlük vətən müharibəsində Azərbaycan yalnız işğalçı Ermənistanı yox, eyni zamanda obrazlı ifadəçi Minsk qrupunda məğlub etdi. 44 günlük müharibədən sonra Minsk qrupunun fəaliyyəti əslində yeni formata keçməlidir. Onun vasitəçilik missiyası artıq Dağlıq Qarabağ münaqişəsinin nizamlanması yox, artıq Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanması ilə bağlı olmalıdır. Lakin təəssüf ki, biz yenidən Minsk qrupunun sanki Qarabağ tənzimləməsi ilə bağlı fəaliyyətinin bərpasına səyləri müşahidə edirik. 44 günlük vətən müharibəsi də, Azərbaycanın burada ittifaqlar olaraq qalib gəlməsi də məhz belə bir yeni reallıq yaradı. Məhz Minsk qrupunun həmsədri ölkələri, bu ABŞ, Rusiya və Fransa bunu özlərinə yeni çağırış kimi qəbul edirlər və Azərbaycanın bu uğuru doğrudan da sanki onların belə deyək, qlobal roluna bir təhdid kimi qiymətləndirir. Xüsusən də Ermənistanın səyləri ilə yenidən Qarabağın status məsələsi gündəliyə gətirilməsi təhdidi, belə deyək, çağırışı var və belə bir risk var. Yəni Azərbaycan düzdür, bunu aradan qaldırmaq üçün bütün mümkün fəaliyyətləri göstərir və Azərbaycanın səyləri buna imkan vermir və Azərbaycan sonunda buna nail olacaq. Lakin bu risk və bu çağırış var. Müsbət tərəfləri nə ola bilər? Müsbət tərəflər həm ATƏT-in özü üçün, həm ATƏT-in Minsk qrupu üçün, həm də Minsk qrupu həmsədrləri üçün doğrudan da yeni bir imkan yaradır. Bu imkan yenidən sülh prosesini canlandırmaq və Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasına vasitəçilik etməkdir. Və Fransa yenidən masaya qayıtmaqla və yenidən Minsk qrupunu gündəliyə gətirməklə yenidən bu diplomatik üstünlüklər əldə etməyə, müxtəlif sözləşmələrə nail olmağa çalışır və eyni zamanda bu həm də Fransa daxili bir siyasi məsələdir. Biz bilirik ki, Fransada prezident seçkiləri yaxınlaşır və bu seçkilərdə erməni əsilli seçicilərin dəstəyini almaq və erməni lobbisinin və xüsusən erməni iş adamlarının dəstəyini almaq hal-hazırda Macron komandası üçün əsas vəzifələrdən biri sayılır. Fransanın hal-hazırda Azərbaycan mövqeyini təsir etmək və yaxud Cənub Qafqaza güclü bir təsir aliyyəti yoxdur və onlar münaqişədə gündəlik müəyyənləşdirilən ölkə deyillər. Mən düşünürəm ki, Ermənistanın sülh müqaviləsi imzalamağı ilə bağlı ilk növbədə Azərbaycanın təkliflər nəzərdən keçirilməlidir. Azərbaycanın prioritetləri regionda sülh, regionda iqtisadi inkişaf, iqtisadi inteqrasiya və bütün kommunikasiyaların açılması və davamlı sülhün möhkəm dayaqlarının yaradılmasıdır. Əgər ATƏT də bu gündəliyi qəbul edəcəksə və Ermənistanla danışıqlar məhz bu gündəliyi əsasında aparılacaqsa, ATƏT-in tövbəsi əhəmiyyətli ola bilər. Yox, ATƏT yenidən köhnə xətti davam edəcəksə və yenidən işğalçı ilə, yəni əvvəl işğalçı ilə işğal faktına məruz qalan ölkə arasında bərabərlik işarəsi qoyacaqsa, Azərbaycanın sülh təşəbbüsləri ilə bağlı manipulyasiya edəcəksə, əlbəttə, onların heç bir tövbəsi olmayacaq və onlar belə deyək, negativ rolda çıxış edəcəklər və negativ bir gündəliklə gələcəklər.